Azərbaycanda pensiya ödəyişləri ilə bağlı 2026-cı ilin ilk rübünə dair rəsmi göstəricilər açıqlanıb. Məlumat Dövlət Sosial Müdafiə Fondu tərəfindən təqdim edilib və ölkədə sosial təminat sahəsində müşahidə olunan artımı əks etdirir. Açıqlamaya əsasən bu ilin yanvar-mart aylarında pensiya ödəyişlərinə ümumilikdə 1 milyard 955 milyon manat vəsait yönəldilib. Bu göstərici ötən ilin müvafiq dövrü ilə müqayisədə 1,1%, yəni 1 milyon manat daha çoxdur. Bu artımı sosial müdafiə sistemində davamlı maliyyə dəstəyinin təmin olunduğunu göstərir. Məlumatda qeyd olunur ki, cari ilin əvvəlindən etibarən pensiyalar indeksləşdirilərək artırılıb. Belə ki, pensiyalarda 9,3% artım tətbiq olunub. Bu artımdan sonra ölkə üzrə orta aylıq pensiya məbləği 594 manata yüksəlir. Yaşa görə təyin olunan orta aylıq pensiya isə 632 manata çatır. Bu rəqəmlər göstərir ki, pensiya təminatında müəyyən müsbət dinamika müşahidə olunur və vətəndaşların sosial rifahının yaxşılaşdırılması istiqamətində addımlar davam etdirilir. Pensiyaların indeksləşdirilməsi inflyasiya və iqtisadi dəyişikliklər nəzərə almaqla həyata keçirilir və bu pensiya alan şəxslərin alıcılıq qabiliyyətinin qorunmasına yönəlib. Bundan əlavə elektron xidmətlərin tətbiqi sahəsində də inkişaf davam edir. Yanvar-mart ayları ərzində 11 min nəfərə pensiya təyinatı elektron sistem üzərindən, yəni vətəndaş müraciəti olmadan proaktiv qaydada həyata keçirilib. Qeyd edək ki, elektron pensiya təyinatı sisteminə 2019-cu ildən başlanılıb. Həmin vaxtdan bugünə qədər isə ümumilikdə 190 min pensiya təyinatı sistem vasitəsilə avtomatik şəkildə reallaşdırılıb. Bu yanaşma vətəndaşların vaxtına qənaət etməklə yanaşı şəffaflığın və operativliyin artırılmasına xidmət edir. Mütəxəssislər bildirirlər ki, elektron xidmətlərin genişləndirilməsi dövlət xidmətlərinin daha əlçatan olmasına imkan yaradır. Xüsusilə sosial sahədə bu cür yeniliklər vətəndaş məmnuniyyətinin artırılmasında mühüm rol oynayır. Ümumilikdə təqdim olunan statistik göstəricilər 2026-cı ilin ilk aylarında pensiya sistemində həm maliyyə həcminin artdığını, həm də xidmət keyfiyyətində müəyyən irəliləyişlərin olduğunu göstərir. Bu tendensiyanın ilin növbəti aylarında da davam edib etməyəcəyi isə gələcək rəsmi açıqlamalarda daha aydın şəkildə məlum olacaq.